Azərbaycanın şəxsiyyətə salam. Biz Qarabağa qayıdırıq. Əbəs yerə bu sözləri demirəm. Ordumuz qayıtdı. Dövlət Sərhəd Xidməti Azərbaycan-Ermənistan sərhəddində dağ kimi möhkəm dayanıb. İşlər gedir, yer əkilir, yollar çəkilir və insanlarımız da günü bugün ora qayıtmağa tam hazırdılar. Amma dünən elə bir layihə şahidi oldum ki, həqiqətən də məndə çox belə böyük maraq oyatdı və məhz bu istiqamətdə danışmaq istəyirəm. Həmin o layihənin bir qəhrəmanı bizimlə studiyadadır. İkinci qəhrəmanı barəsində işə danışacaq. Söhbət Qarabağın canlı simvollarından biri olan Arif Babayevdən gedir. 83 yaşında bizim aqsaqqalımızı Qarabağa apara bilən bir şəxslə Real İntervidə danışmaq niyyətim var. Söhbət həmkarım Lalə Azərtaşdan gedir. Lalə, hər vaxtın xeyir, xoş gəlmişsən. Hər vaxtınız xeyir olsun. Birinci bayramı mübarək. Həmişə deyirdi ki, bundan yaxşı illərə, amma bu ilimiz qələbə ili olduğuna görə elə belə illərə çataq. Təşəkkür edirəm. Mən də bütün real izləyicilərini salamlayıram. Hər vaxtınız xeyirli olsun deyirəm. Bizim ən gözəl, qalib və qələbəli Novruzumuz mübarək olsun. Bundan sonra o zaman arzulayaq ki, inkişaf da olur Novruzlara. Çünki yeni reallıqlarımız var və biz xoşbəxt gələcəyə, firavan gələcəyə doğru gedirik. Hər birinizi bu gələcəkdə bir pay sahibi olmanız arzusu ilə başlayaq o zaman. Mütləqdir. Payın oldu və məsələ bizim təsvirlərə də baxırıq. Arif Babayevlə bir yerdə Qarabağa ayaq bastın. Suallar çox ola bilər, amma hər halda elə birincisindən başlayayım. Niyə görə məhz Arif Babayev? Çünki Qarabağlarımız çoxdur da belə baxanda. Niyə görə belə bir ideya? Oradan başlayaq. Başlayaq o zaman. Deməli, Arif Babayevlə bizim yolumuz Xəzərin birinci studiyasında kəsişdi. Və Arif Babayev nəyə görə? Çünki o bizim aqsaqqalımızdır, el aqsaqqaldır, ictimai xadimdir. Və onun imzası, biz ona Muğamın şahı deyirik. Və Muğam şahının bir arzusu var və bu onun ən böyük arzusudur. Deməli, 83 yaşını qeyd edirdik və təbii ki, keçdiyi həyat yoluna nəzər salırıq. Salırıq və bir məqam söhbət əsnasında fasiləsiz olaraq mənim diqqətimi çəkir. Biraz səhətində problemi olan, nasaz olan bir insan hər dəfə sarıhacılı deyəndə gözünün içi gülür. Ağdam deyəndə gözləri işıldır. Və deyir ki, bilirsən qızım, bir arzum qalıb, bir arzum, sarıhacılını görmək istəyirəm. Və təbii ki, bu təəssüratla ayrılıram oradan, Xəzər televiziyasına daxil olarkən rəhbərliyə bunun barəsində danışıram, məlumat verirəm. Və təbii ki, bilirsiniz, dövlətimizin buna məhz bu sahəyə olan diqqətini, xüsusi diqqətini və mən bunu da Xəzər rəhbərliyinə deyəndə dərhal isti bir münasibət görürəm və rəhbərlik özü adiyyatı qurumlarla əlaqəyə keçir. Və mənə də deyir ki, Lalə, hazırlaş, Arif Babayevin bu arzusu yerinə yetəcək. Və mənim o an yaşadığım o sevinci mən indi dilə gətirə bilməyəcəm, fərqli bir hissidir. Təsəvvür edirsiniz, Arif Babayev illər sonra 30 illik həsrətə son qoyacaq və Ağdama gedəcək. Digər məqam, hansı gün gedəcək? Bahar Ağdama qədəmlərini, mübarək qədəmlərini qoyduğu gün, 20 martda və biz çalışdıq, səhərin ən erkən saatlarında çıxdıq ki, 13.37-də biz mütləq Ağdamda olmalıyıq. Bahar Azərbaycana girəndə. Bahar Azərbaycana girəndə, bəli. Biz Ağdamda Cümə məscidinin qarşısındaydıq. Və mən belə başa düşürəm ki, bir məqam da var, şurasındadır ki, sənin özün də Ağdama bağlısan. Mənim Ağdama bağlılığı, mənim uşaqlığı, mənim anam Ağdabın Şurabad kəndindəndir. Və mən 8-10 yaşlarına qədər Ağdamda olmuşam, Ağdamı xatırlayıram, Ağdamı cənnət xatırlayıram. Evimizin önündən bulaq keçirdi və bunu Arif müəllimə danışanda qəribə bir belə reaksiya verdi. Ağdamın hər yerində bulaq vardı da, hər evin önündə. Deyirəm ki, bəli, mən amma onu xatırlayıram, Arif müəllim, ağacları, o yaşıllığı, bənövşələri və həm də uşaqlığıma qayıtdım ona görə məndə. Arif müəllimə deyəndə ki, bəs gedir İssin kəndi üzə. Birinci reaksiyası mənə maraqlıdır. Arif müəllim təxminən 10-15 saniyə sustu. Və birdən hara gedirik? Deyirəm ki, Ağdama sar... Gedirik bir də. Və anidən xanımının salamlayıram buradan, adı Gültəkindir.
Və aniden telefon, Gültekin, Gültekin, hazırlaş, Ağdam'a gedirik. Və gör nə deyir Lalə. Xanım mənə dedi ki, Arif biraz həyəcanlandı, mən sizə geri dönərəm. Sözün açığı mən də narahatlıq keçirdim. Üstündən təxminən 3-5 dəqiqə keçmişdi, özü geri yıldı. Nə vaxt gedirik? Deyirəm ki, 20-si, bayram günü gedirik Arif müəllim. Gedək, gedək. Və təsəvvür edin, həmin gecəni yatmamışdı. Evdə hər kəs yatıb, o adam yatıb. Sadı gözləyib, ağırlı başlı ki, nə vaxt gəlib aparacaqlar. Bəli, yatmayıb həmin gecəni. Harsa bir təqribən 3 saat yarımlıq yol olar ki, yetdiniz. Vardı, biz sadəcə bir, belə deyim də, yolun, yəni ona da çətin yol deməyəcəyik. Çünki bu yolu elə hisslə gedirsən ki, çətinlik gözə görünmür. Ağdamına daxil olduqdan sonra, postdan sonra ki, yolda Əfəttidən Ağdama. Bəli, nisbətən orada bir açıq. Bəli, 3 saat yarım. Əgər asta sürəcəksənsə, yolda dayanacaqsansa, 4 saat maksimum. Mən niyə görə o saatı soruşam? Mənə maraqlıdır bu 3 saat yarım ərzində Arif müəllimin reaksiyası, söhbətləri, nə deyirdi, nə danışırdı. Məqam var da, hər halda da kadr arxası qalır. Kadr arxası qalır, amma kadr arxasının qaldığı ən gözəl məqam Ağdama çatdıqdan sonraydı. Yol boyu, təbii ki, yalnız bunu deyir. Deyir ki, o kişi, Ali Başkomandanımızı vurğuluyor. O kişi deyir, elə bir iş gördü ki, bunun tayı bərabəri yoxdur. O kişi deyir, mən deyir, həmişə deyirdim ki, bunu eləyəcəksə, o kişi eləyəcək. Amma mən bilmirəm, mən onu görəcəm ya yox, balalarım görəcək. Və sonsuz şükürləri vardı bu günü ona yaşadan Tanrıya, Ali Başkomandanına və təbii ki, ordusuna. Və yol boyu Sarı Hacılını, Ağdamı, hara gedəcəyini, bir də ona bir his, mən anamın atamın məzarını tapacam. Bu his ona çox hakim kəsilmişdi. Fasiləsiz olaraq o sualı verirdi. Görəcəm mi, görməyəcəm mi? Daha sonra Cümə məscidinə gedəcəm. Mən hacıyam, dua edəcəm. Allah prezidentimi qorusun, əskərlərimi qorusun deyəcəm. Yəni, gedənə qədər yaşadı da. Gedənə qədər gedəcəm, gedəcəm, bir gedəcəm. Bir dəfə getdi artıq, gedənə qədər. Dəfələrlə getdi, gəldi hətta deyərdim. Və gəldi. Maşından birinci addım, həmişə o birinci addım deyəndə mənim Armstrong'un aya birinci addımı yadıma düşür. Amma faktiki bu da bəlkə də belə bir məna kəsb edir bizi, çünki məhz elə dediyiniz həmin təsvirdir. Kadr üst-üstə düşür, bəli. Dediyiniz andı, birinci addımıdır. Orada artıq keçdi, o göz yaşına hakim ola bilmir. Düşərkən. Mən artıq deyirəm ki, Arif müəllim, buyurun, 30 il sonra Sarı Hacılıda öz topa, ata-baba yurduna ayaqlarınızı, qədəmlərinizi basın və mən görürəm ki, o artıq gözlər dolu və belə əsə-əsə özünü topluyor və yerə düşən kimi artıq hakim ola bilmir, gözyaşı axır, gözyaşlar. Mən orada vurgulurum ki, Arif müəllim, xahiş eləyirəm, kövrəlmək yoxdur. Baxın, ordunun gücü var, biz qələbəyə köklən, biz Ağdamdayıq. Bundan gözəl heç nə yoxdur. Bir boylanın o həsrətini çəkdiyiniz Sarı Hacılıya baxın. Və baxanda onu ikinci qəhər boğur. Çünki cənnət Ağdamı xarabalığa çeviriblər. Baxın, bənövşələrə baxın. Orada da buyuruq ki, bənövşələr artıq barıt qoxumur. İnanırsınız, təbiət kim deyir ki, İlqar torpağın dili yoxdur? Var, eşitmişəm. Var, inan ki var. Mən o gün orada gördüm. Təbiət oyanmışdı. Torpaq bilirdi ki, onun öz sakinləri gəlib. Torpaq gülümsüyürdü, səma gülümsüyürdü. Və görürsünüz, yaşıllıq, Arif müəllim belə baxırdı. Bilirsən, deyir, buranın torpağı çox mühəm. Bu artıq Qara Ağacı qəbristanlığı. Aha, məhz valideynləri dəfn olunmuş ərazidir bu. Tapa bildi, çünki mən baxıram, darmadağın deyə, burada heç nə, hətta bir orientir yoxdur, belə biləsən ki, hansı istiqamətdən keçəsən, gələsən. İlqar, mən durub sizə erməni xislətindən danışmayacağım, çünki siz çox yaxşı bilirsiniz. Amma mən bir daha gördüm ki, həqiqətən belə mənfur ikinci bir ad ermənidən başladı. Millət də demək istəmirsən. Deyə bilmirəm, görürsünüz. Yəni, tanımıram, tanımayacam da, yəqin ki, bundan sonra. Bu, insanlığın sonuydu. Və təsəvvür edin, baxıram, orada qəribə bir his və deyirəm ki, həqiqətən artıq insanlığın
başına daş düşüb ki, biz baş daşı tapıb başımızı qoyub dərtləşə bilmirik. Bir baş daşı tapmadıq, bir baş daşı. O da qərənfillər alıb, anasının, atasının məzarına aparacaq, illər dua oxuyacağım deyə. Dəfələrlə dedi ki, məni yolun başlanğıcına qoyun tapacağım. Amma nə tapındı? Yerlə yeksan, şumlanmış bir ərazi, baş daşları hərəsi bir tərəfə paramparça olunub atılmış. Və dedim ki, o zaman icazə verin, mən bu gül dəstələrini bütün şəhidlərimiz adına, dünyadan köçənlərimiz adına, illərdir yol gözlüyülər ki, gəlsinlər onların ruhuna dualar oxusunlar, dünyasını dəyişənlərimiz üçün bu dəstələri qoyum o baş daşının üstlərinə. Və o da dedi, mən elə onu düşünürdüm, zəhmət olmasa. Mən apardım, o qəbristanlıqda o nə qədər ah çəkdi. Hər baxanda ah. Və onun ahında mən nə qədər kədər görürdüm. Yəni bunu sözlə ifadə etmək çox çətindir, çox. Öz kəndini Sarcanlı görəndə mənə reaksiyası maraqlı. Niyə onu soruşam? Mən Ağdam mənim üçün əsas qalsa doğma şəhərdir. Düzdür, Ağdamlı deyiləm, amma çox doğma şəhərdir mənim üçün ora. Və birinci dəfə mən Ağdama gedəndə nə qədər sərt də olsam özümü gücdən saxlamışdım. Və indi başa düşürəm ki, ağsaqqal insandır, hər halda o daha kövrəkdir. Xanım yanında o da kövrəkdir, tanıyıram. Və bununla belə Sarcalıya birinci addımda bəs nə baş verdi? O zaman gözüm... Arif müəllimin hisslərini danışım, sonra özümə keçim. Arif müəllim deyirəm, kövrəldi biraz, biz ona toxtaqlıq, bax Arif müəllim, havasını al biraz, doyunca gəz. Kövrəm artıq sən sarhacı, onda birdən qayıtdı ki, mənə burdan əyilə bilmirəm deyir, mən söz vermişdim xalq qarşısında ki, mən Ağdam işğaldan azad olunsun, dizin dizin sürünə sürünə gedəcəm. Amma qızım çəlikdəyəm, əməliyyatlar keçmişəm, həqiqətən də səhhəti orada yəqin ki görürsün, çətinliklə gəzir, bəli. Amma bu çətinliyin arxasında o sevgi ona necə güc vermişdi həmən günü və mənə deyir ki, qızım, əyilə bilmirəm, mənə bir daş kəsək, nə tapsan, torpaqdan ver, mən öpəcəm, mən söz vermişim. Mən də əyildim orada, elə həmin an biz o minadan təmizlənmiş asfaltın üzərindəyik və bir parça torpaq və daşdan elə necə götürdümsə, eynisi ilə qoydum, onun o içinə çəkib və sonsuz şükürlər sənə, Allahım, arzulayıb arzusuna yeşə bilməyəcəm bir arzuma məni çatdırdığın üçün. O düşünmürdü ki, o inanırdı Qarabağ azad olunacaq, amma özünün görəcəyinə inanmırdı. Çünki yaşım deyirdi, o yaş deyil. Biz özümüz hansımız bilirdik ki, keçən il, bu il artıq Ağdamda bahar qarşılayacaq. Yəni, başa düşülən bir hisslərdi. Torpağını öpdü. Evini axtarmaq istədi, tapa bilmədi, təəssüf, nə qədər köməyimizə də gələnlər olsa, yenə deyirəm, vəziyyət, özünüz görmüşsünüz, yəni orada nə isə tapmaq qeyri-mümkündür. Və səhhəti də imkan vermirdi, gördük ki, artıq çox həyəcan, o baxdıqca... Həm də mina təhlükəsi 100% orada, hə? 100%, hara ki icazə yoxdur, təbii ki, biz ora heç bir halda keçə bilmərik, buradan hər kəs də deyirik ki, bu işlərə getməyin, polisin nəzarətində olmalıdır hər şey. Yenə deyirəm, bizə yardım edən bütün adiyyatı qurumlara təşəkkür edirəm. Və baxın, gözdəki sevincə baxın. Sən ikinci Ağdamlı reaksiyasını demədin mənə. İkinci Ağdamlının reaksiyasını da deyim. Baxın, İlqar, düşdüm. Bir doyunca belə baxdım, nəfəsi, o havanı içimə çəkdim. Və bilirsiniz, müasir texnologiya zamanıdır, hər yerdə bütün imkanlar var. Biz Ağdama yetişəndə prezident xalqa müraciət edirdi Şuşada. Bu özü tarixi bir an. Mükəmməl bir his bizə hakim. Hamımız telefonun ekranında, orada çünki başqa şərait yoxdur, telefonun ekranında belə qoymuşuq ki, hər kəs görsün, Arif müəllim, bizim bütün komanda heyəti və mən. Oturmuşuq belə bir nəfəsi dərmədən belə prezidentin çıxışına qulaq asırıq və Ağdamdasan və Ağdamın ilk mesajını həmin an Şuşadan prezident verir və deyir ki, Ağdamın artıq baş planının ilkin versiyası hazırdır. İlqar, həmin an mən yəni o kadr arxası idi və mən istəmədim geçsin, çünki özünüz də dediniz, mən çox kövrək adamam, xüsusilə də orada danışıram, amma söz vermişəm, yoxdur qəhər artıq, biz qalib xalqıq. Və İlqar, belə baxdım torpağa, belə, siz necə baxdım, belə tam 360 dərəcə. Artıq binaları görürdün. Artıq o mənzərə və sanki mən həmin an torpaqla söhbətə keçmişdim, bir dialogdaydıq, o mənə eşidir. Deyirəm ki, eşidirsən komandanın nə deyir,
Sən çox yaxın zamanda, çox yaxın gələcək. Sən cənnət ol, sən elə bir görkəm alacaqsan ki, dünya sənin ziyarətinə gələcək. Dünya, torpağımız müqəddəs bizim, valla ziyarətə gələcəklər. Dünya deyirəm, sənin seyrinə gələcək. Ağdam eşidirsən, biz onda nə anlar yaşadıq İlqar. İlqar, mən bunun üçün yenə deyirəm, orada... Zəhməti olanlara biz xüsusi təşəkkürümüzü etmişdik aidiyyət orqanlar. Bizim Prezident Administrasiyası olsun, Daxili İşlər Nazirliyi, Mədəniyyət Nazirliyi, Xəzər Televiziyası, yenə deyirəm, isti yanaşdı buna bizim rəhbərlik. Amma bir də ali təşəkkürüm var idi sonda. O qədər dərk edərək. O ali təşəkkür ali başkomandan aydı. Ki bizə bu hissi, bizə ağdan boyda sevgi, bizə dünya boyda sevgi yaşatdı. Və təbii ki, ordumuz... Oradaydı qardaşlar. Mən gördüm, hərbçilərlə də görüşdünüz orada. Bəli, onlara bir salam əsgər dedik və... Həmişə efirdə belə salamlaşırdı, orada nəhayət ki, məqamına düşdü də görüşə bildim. Bəli, və əsgərlərlə o söhbət, yenə deyirəm, Allahıma sonsuz şükürlər olsun, Ali Baş Komandan çox sağ olsun. Verilişlərin birində də demişdim, adətən deyirlər, böyüklərin əllərindən, balacaların gözlərindən öpərlər. Mən komandanımın o dəmir yumruğundan öpürəm. Bax, bütün bu yaşananlar üçün. Mən belə baxıram, təsvirlərdə sonra ağlı başlı bu Novruz şənliyi keçirmiş hərbçilərlə bir yerdə tonqal. İlqa, bu məqama da toxuram. Bizim şəhidlərimiz var. Təbii ki, biz bütün atılan addımların orada da Arif mənim dəfələrlə, yəni hər addımda, ora ayaq basanda şəhidlərin ruhuna təbii ki, dualar oxunur, fatihə verdik. Cümə məscidində həmçin. Hər sözümüzün başı, əvvəli və axırı bizim şəhidlərimizdir. Amma bu şəhid niyə candan keçib? O torpaq sənin gəlişini hiss etsin deyə. Və ilk dəfə idi ki, Ağdamda bahar gələndə Azərbaycan əskəri vardı. Və yenə deyirəm, bax, həmən günü ən gözəl tonqalı Şuşada Ali Başkomandan qalamışdı. Və axşam çağı biz də oradaydıq. Dedik ki, kiçicik də olsa bu torpaq hiss etməlidir. Bir balaca süfrə açdı. Qızdırmaq lazımdır torpağı. Biz oduna isindik, qarşı tərəfə də yaxşı bir od qoyduq. Özə bilirəm ki, görürlər, onlar 100% ola görürlər. Əlbəttə, haqq ədalət budur, kiminin əvvəli, kiminin axırı budur. Sən haqlısansa, sən qalibsən. Qalibsənsə, haqlısan və hər ikisi bizdədir. Bilirəm ki, Arif müəllimin səhərində dediyin kimi problemlər var idi. Amma hərdən bir elə emosional stres deyək də, yaxşı mənada stres vəziyyətə düşürsən ki, o sənə çox kömək eləyir. Baxın, ona baxın. Kişi düzdür, qocalıb, 83 yaşı var, razıyam. Amma məhz ora gedib gələndən sonra hansısa bir dəyişiklik hiss elədin mi? Deyim, dünən 2-3 dəfə özü ilə danışmışıq veriliş efirə gedəndən sonra. Çünki telefonu susmurdu, amma biz onunla yenə əlaqə saxlayırdı. Və xanımı, yalnız bir söz eşitdim, Arif çox yaxşıdır. İnanırsınız İlqar, Arif çox, Arif müəllim necəsən? Çox yaxşıyam. İstəliyi olur da. Arif müəllim ən böyük arzusu. Oxudu orada. İlqar, mən bilirsən ki, heç bir zaman yəni, səmimiyyətimi itirə bilmərəm və suala səmimi cavab verəcəm, yalan danışa bilmərəm. Arif müəllimdən buradan üzr istəyərək bu suala cavab verəcəm. Ağdamın ki havası, baxın, ekranda vermədiyim efirə yeganə məqam buydu. Ağdamın havası Arif müəllimə deyən kimi, Arif müəllim 1-2 avaz zəngi ilə muğam. Getdi. Getdi, getdi və biz onu kadra aldıq, amma mənə çöndü, dedi, nə olar bunu efirə vermə. Saxla da. Saxlamışam. Amma o efirə vermə dedi deyə və mən ona söz verdim deyə, mən bunu edə bilməzdim. Başa düşdüm. Tamaşaçılardan çox üzr istəyirəm, çünki tamaşaçılar onu eşitməyi mütləq istəyərdilər. Məqamında eşidəcəklər o 100%-i. Amma Arif müəllim onsuz da arzudan arzu doğar. Arzu olmasa insan ölər. Arif müəllimin növbəti arzusu doğdu və Arif müəllim, mən Sarıhacılıya qayıdacam, buradakı evimdə yaşayacam, məktəb açılacaq, mən yenə də muğam səslərini aşkar eləyəcəm, tələbələr yetişdirəcəm və İlqar, mən bu arzunun da yerinə yetəcəyinə inanıram. Əvvəla, mənim prezidentimin xalqına verdiyi bir söz var. Yeni reallıq xoşbəxt gələcək. Ata vəsiyyətini yerinə yetirib, illər sonra atıya etdim deyən oğul
xalqına verdiyini də edəcək və deyəcək buyurun. 100%. Qapılarımız açıqdır, 1000000%. Digər tərəfdən birinci vitse prezidentimiz var, Mehriban xanım, ki muğama mədəniyyətə necə hörmət qoyur, sevgisi var. Və mən bilirəm ki, Ağdamda nə muğam məktəbləri tikiləcək. İnanıram ki, bütün bunların fonunda o arzu istək Arif müəllimə orada oturub tələbələr yetişdirməyə də nəsib edəcək. İnşallah. Bir var deyirlər ki, yaxşı iş görmüşsən, sən savab iş gördün. Əslində qalsa. Bu arada peşəkar nöqtəyə nəzər, prosta insan, sadəcə olaraq insanın nöqtəyə nəzərdən əsil savab iş gördüyü və görə minnətdaram sənə. Mən təşəkkür edirəm. İlqar, fürsətdən istifadə edib bütün kollektivinizə reala təşəkkür edirəm. Çünki bu dostça bir yanaşmadır. Bu həmrəy yanaşmadır və bu qərəzsiz bir yanaşmadır. Burada artıq heç bir ikinci məqam yoxdur. Dost kanal bunu veribsə, əgər bu gözəl bir işdirsə, mən də bunu bugün yayımlayım və qonaq çağırım demisinizsə, Sizin rəhbərliyinizə Mir Şahin Ağay və bizim dəyərli həmkarlarımıza və sizə çox təşəkkür edirəm bütün əməkdaşlarınıza. Uğurlar. Yenə də belə layihələri gözləyirəm. Xəzərdə yeni layihələr gələcək. İctimai siyasi layihələr biri-birindən gözəl və maraqlı. Bir daha təşəkkürlər Ali Başkomandan və Azərbaycan Müzəffər Ordusu. Çox sağ ol. Həmkarım Lalə Azartaş Real İntervidə idi. Amma bu o demək deyil ki, biz işimizi bitmiş hesab eləyirik Real İntervidə. Yox, bir neçə dəqiqədən sonra Elə həmkarımın hazırladığı həmin filmə realın efirində baxa bilərsiniz. Baxın, həqiqətən də Lalə çox gözəl bir iş görüb, savab iş görüb. Salamat qalın, əsas olun.